Ölkəmizdə rəsmi səfərdə olan Litvanın prezidenti Gitanas Nausėda Şəhidlər Xiyabanını ziyaret edib. Qonaq ölkəmizin azadlığı və suverenliyi uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının xatirəsini ehtiramlanıb. Əbədi məşəl abidəsi önünə əklir qoyub. Hər iki ölkənin dövlət himni səsləndirilib. Bakının ən hündür nöqtəsindən paytaxtın mənzərəsini seyredən qonağa Şəhidlər Xiyabanının tarixi və şəhərimizdə aparılan abadlı quruculuq işlər barədə məlumat verilib. Litva prezidenti və xanımı İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğuna da baş çəkiblər. Qoruğun idarə heyətinin sədri Şahin Seyidzadə qonağı qarşılayıb. Qoruğ ərazisi barədə ətraflı informasiya verib. Litva Respublikasının prezidenti Gitanas Nausėdas və xanımı İçəri Şəhərlə tanışlığı zamanı ilk olaraq Qız Qalası ilə tanış oldular. Burada qalanın UNESCO-nun ümumdünya irs siyahısına daxil olunduğu və əfsanəvi tarix haqqında onlara ətraflı məlumat verildi. Bildirilib ki, eramızdan əvvəl 7-6-cı əsrdə əsası qoyulan Qız Qalası 12-ci əsrdə bərpa edilib. Daha sonra 1964-cü ildə arxeoloji tədqiqat işləri zamanı aşkarlanan 15-ci əsrin sonlarında inşa edilən Hacı Banu Hamamının memarlıq üslubu haqqında ətraflı məlumat verilib. Yaxınlıqdakı Sıra Tağlı Dini Memarlıq Kompleksinin ərazisindəki ekspozisiya ilə tanışlıq da Litva prezidenti və xanımında böyük maraq doğurub. Kiçik Qala küçəsi ilə davam edən gəzinti zamanı Litva prezidenti Gitana Nausėdas və xanımı Diana Nausėdienė təndir çörəyinə qonaq edilib. Litva Respublikasının prezidenti Gitana Nausėdas və xanımı Diana Nausėdas Şirvanşahlar Saray kompleksində də oldular. O dövrki Azərbaycan mədəniyyəti və yaşam tərzi haqqında qonaqlara ətraflı məlumat verildi. Kompleksin bugünə dək öz tarixi memarlıq üstünlüyünü saxladığı bildirilib. Sarayın daxilində qurulan içəri şəhərin maketi və quruluşu müdafiə mexanizmi maraqla qarşılanıb. Ali qonaqlara xatirə hədiyələri təqdim edilib. Gəzinti zamanı qonaqlar Brilliant Əlbədi filminin məşhur epizodlarından birinin çəkildiyi küçədə də olublar. İçəri Şəhər Dövlət Tarix Memarlıq Qoruğu ilə tanışlıq bununla da başa çatıb. Röya Qarabağlı, Orxan Qasımlı, Fərəc Babayı, ASTV Xəbər.